Hazırda Ermənistan qərbin ovucundadır. Ancaq Gürcüstan təsir altından çıxmaq üçün çabalar göstərir və bu zaman Azərbaycanın nümunəsini əsas götürür. Gürcü xalqı onların ölkələrində çox ciddi dəyişikliklərin baş verdiyini, məsələn, narkomaniya, milli mənəvi dəyərlərin aşındığını, cinsi azlıqlar hərəkatının geniş fürsət aldığını yaxşı görür və haqlı olaraq da narahatlıq keçirir. Elə son məlumatlara görə, Avropa İttifaqı məkanına inteqrasiya çərçivəsində viza rejiminin liberallaşdırılması nəticəsində 700 min gürcü Avropaya gedərək aşağı işlərdə çalışmağa razı olub. Hər dəfə hansısa preferensiyalar müqabilində Gürcüstandan dəhşətli güzəştlər tələb olunur. Gürcüstan cəmiyyətinin əsasları laxladılır, sarsıdılır. Məkirli dairələr Azərbaycanda da məhz buna çalışır. Məsələn, Qərb Gürcüstan üzərindən Azərbaycandakı şəbəkəsinin qalıqlarını qoruyub saxlamağa çalışır. Abzas Media, Toplum TV kimi layihələri müdafiə edir. Qanunları pozduqlarına görə həbs olunmuş şəxslərin azadlığa buraxılmasını israrla tələb edir. Bunu da media azadlığının pozulması kimi beynəlxalq cəmiyyətə sırmağa çalışır. Əgər qanunsuz xaricdən vəsait alan hansısa media nümayəndəsi istintaqa cəlb edilibsə, o demək deyil ki, bizdə media azad deyil. Sadəcə olaraq, hər kəs qanun çərçivəsində fəaliyyət göstərməlidir. Biz istənilən ölkə kimi öz media məkanımızı xarici negativ təsirdən qorumalıyıq və hər kəs qanunlara əməl etməlidir. Bir sözlə demək istərdim ki, Azərbaycanda azad cəmiyyət var, insanlar tam azad və sərbəst şəkildə yaşayırlar, qururlar, yaradırlar, o cümlədən media nümayəndələri də. Azərbaycanda da haqlı olaraq belə düşünürlər ki, ölkəmizə qarşı informasiya müharibəsi aparan, gənclərimizi, dəyərlərimizi, milli kimliyimizi hədəf alan qərb mərkəzləri artıq Gürcüstanda bu prosesi həyata keçirməyə başlayıblar. Beləliklə, hadisələr məhz bu cür davam edərsə, Gürcüstan ya Ukraynaya çevriləcək, ya da gürcü xalqı milli identikliyi olmayan toplum halına gələcək. Bir sözlə, Rusiyanın başını Ukrayna hadisələri ilə qarışdıran Qərb hazırda Qafqaz kartını oynamağa çalışır. Gürcüstanda hökuməti devirmək, Azərbaycanda isə sərhədlərin delimitasiyası və rəsmi Bakının güya dünyada separatizmə dəstək verdiyini iddia etmək yolu ilə. Yok ki, Latin, Pasifik Mağ.